Türkiye'nin Samsun şehrinde geçirilen Teknofest Aerokosmik ve Teknoloji Festivali çerçevesinde Azerbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət ve sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyevle Türkiye Rəqəmsal Transformasiya Ofisinin sədri Ali Taha Koç arasında görüş geçirilib. Görüş zamanı Dijital Dönüşüm Ofisi ilə Dövlət Agentliyinin Elektron Hökumətinin İnkişafı Mərkəzi arasında görülən işlerden danışılıb. İzləyək. Əməkdaşlığın ilkin mərhələsində Türkiye'nin E-Devlet kapısı portalına EGOVAS ve paralel olarak MyGOVAS şahsi kabinetinin inteqrasiyası həyata keçirilir. Belə ki, hər bir Türkiye vətəndaşı ölkəsini tərk etmədən E-Devlet kapısı üzərindən Azərbaycanda onlar üçün göstərilən elektron xidmətlərə müraciət edə bilər. Bugün Türkiye ve Azərbaycan adına dünyada bir ülkə imza attı. Türkiye E-Devlet platforması ile Azərbaycan elektron hökumət platformasının inteqrasiyasının bugün açılış mərasimi oldu. Bunu kısa olarak ne demektir onu izah etmek istedim. Bu Türkiye vatandaşlarının Azerbaycan'da, aynı zamanda Azerbaycan vatandaşlarının Türkiye'ye geldiği zaman her hansı bir devlet hizmeti tələb olunarsa, dərhal bu integre edilmiş platformalardan elektron şəkildə xidmətləri ala biləcək. Proses həmçinin Azərbaycan vətəndaşları üçün də keçərlidir. Yəni Azərbaycan vətəndaşları asan login üzərindən elektron hökumət portalına daxil olaraq oradan qardaş Türkiyənin elektron dövlət xidmətlərinin göstərildiyi E-Devlet kapısı portalına keçid və uyğun xidmətlərə müraciət edə bilərlər. Dünyada bir ilk olan bu əməkdaşlıq nümunəsinin növbəti mərhələsində isə Azərbaycan və Türkiyə dövlət qurumlarının elektron sistemlərinin də qarşılıqlı inteqrasiya edilməsi və bir çox xidmət çatan ve operatif temin edilmesi nezerde tutulup hem hızlı yani asan kolay olarak yapabilecekler hem de güvenli bir şekilde yapabilecekler. Bu anlamda iki ülkemiz açısından çok tarihi bir ana şahitlik etmenin mutluluğunu yaşıyoruz. Ve nerede yaşıyoruz bunu? Teknofest'te, ayakları yere basmayan festivalde. Burada da bunun lansmanı yapmaktan dolayı çok da mutluluk duyduğumu ifade etmek isterim. Emektaşlık Azerbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət ve sosyal innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev ve Türkiye Respublikası Prezidenti Administrasiyasının Rəqəmsal Transformasiya Ofisinin sədri Ali Taha Koç arasında 2020-ci ildə imzalanan anlaşma memorandum əsasında baş tutub. Memorandumun əsas məqsədi tərəflər arasında inteqrasiya olunmuş xidmətlər mərkəzinin və dövlət xidmətlərinin rəqəmsallaşdırılması üçün texniki infrastrukturun yaradılmasıdır.